Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mülki əhaliyə problem yaratmaq yol verilməzdir. Oxu24.com bildirir ki, bunu Mariya Zaxarova briefing zamanı bildirib. Vəziyyət filiz yataqlarının işlənməsi ilə bağlı tərəflər arasında fikir ayrılıqları səbəbindən yaranıb. O deyib, biz çox yaxın gələcəkdə nəqliyyat əlaqələrinin bərpasına ümid edirik. Rusiya sülh məramları kontingentini vəziyyətinin gərginliyini azaltmaq üçün fəal işləyir. Üç tərəfli saziş imzalanarkən tərəflər öz üzərinə müvafiq öhdəliklər götürüblər ki, bunlara ciddi əməl edilməlidir. Xarici İşlər Nazirliyi Rusiya sülh məramlarına qarşı əsassız təxribat xarakterli ittihamlara münasibət bildirməyə məcburdur. Onlar ardından gəlməsindən asıl olmayaraq qəbul edilməzdir və əks məhsullardır. Rusiya sülh məramları regionda təhlükəsizliyin təminatçısı kimi çıxış edərək öz funksiyalarını tam şəkildə yerinə yetirir.